Səhən son döyüşünüz UFC Fajtapəstdə Andres Quintanaya qarşı oldu və qələbə qazandınız. Bu münasibətlə təbrik edirəm sizi. Ümumiyyətlə bu döyüşünüzü necə qiymətləndirirsiniz? İstirəm fikirlərinizi alağ. Axırıncı döyüş Quintana ilə mənim həyatımda demək olar ki, ən əsas məqam idi. Çünki mən UFC-yə çıxış üçün bu döyüş mənim üçün vacib idi. Həm titul döyüşü idi, çəmr döyüşü idi, həm də Andres Quintana dünya reytinqində 14-cü yerdədir. 66 kq çəkide çox ciddi bir rəqibdir. O 6 metr fighter döyüşüb, UFC-nin 6 metrini döyüşüb, Conor-un komandasında olub. Vurğulayım, çünki həmin vaxtlar iki komanda olurdu. Conordu Faberli. Bu komandadan Conor-un komandasından çıxış edib və Combat Global'ın çempionudur. Yəni hal-hazırda göstəriciləri də çox yüksək səviyyədə idi ə bu mənim üçün ə, keçilməz bir barier kimi görünürdü. Hər kəs görürdü. Mən onu demə səadələrlə mənə mən hiss eliyirdim. Hətta belə orada komentator deyildi ki, hətta Useyni Quintana-ya qarşı ə, keçiləsi bir rəqib kimi qoyublar ki, Quintana UFC-yə rahat çıla bilsin. Çünki ondan bir gün qabaq ə, MMA Junkie dünyanın ən cücüdü portalı ə xəbər portalı ə, ə, o Quintananın iç beşlikdə ə, öz səhifəsində paylaşmışdı ki, UFC-nin fevral ayı kontrat bağlayacağı ilk beş idmançı içində idi. Əlbəttə ki, bu mənə mən heç hissə də yermdim çünki mən o tur döyüşü hiss eləmədim. Heç özüm də hiss eləmədən ki, bu, mən bunu necə kəstim. Əlavə mənə bir motivasiya, əlavə bir güc gəldi ki, bu, həyatı keçirək başqa səviyyələ. Yəni bir növ rəqibinizin UFC olan yolunu kəstiniz. Kiminsə yolunu kəsmə biraz yaxşı çıxmadı, amma burada rəqabət var da, küçlü qal qazanmalı. Bəli, onun demənlər ki, həyatına ciddi bir travma verdi. Mən Hı -hı. elə düşünürəm. Çünki onu mən döyüşdən sonraki əhval-ruhiyyəsini gördüm. Yəni özünə gələ bilməyirdi. Ki, yəni bu nə baş verir, bu burda bu necə oldu, belə oldu. Bəs bu döyüşdən sonra Yevsi belə deyək, cəmiyyətində sizə qarşı münasibət necə oldu? Fikirlər necə idi? Məni Əmnə iş təbrik eləyən UFC-nin mənim öz çəkimdə olan Kelvin Katey idi və çaydan çıxandan sonra gəldi məndən hətta şəkil çəkildi və mənə təbrik elədi. Hətta burada bir söz vurğuladı ki, you welcome. Yəni bizim diviziyona xoş gəldiniz. Mm -hmm. Hə, o Kelvin Katey də ə, top 5-də olan idmançılardan idi UFC-də. Mən dedim ki, inşallah da nəsib gözləyirəm ki, kontraktı versinlər. E, dünənləri bizə e-mail vurdular, bizim sənədləri istədilər. Burada bir az sənət faktoru, bir az ciddi. Çünki burada medical faktoru da ciddidir. Çünki bunlar məni e, ciddi bir müddətdə test eləyəcəklər, doktor kontrol eləyəcəklər, sağlamlıq kontrol eləyəcəklər. Həmin welcome. O demək idi ki, siz artıq UFC-dəsiniz, yoxsa? Bu bir sistemdir. Yəni Amerikada da bütün təşkilatlar, bütün orqanizatorlar sistem çəkinləri çəkir. Əgər sən e, UFC-nin UFC pass, yəni UFC-nin alt divisionuna gedirsə aq televizyonun çempionu sansa sənin UFC-nən kontrapallamalısan. Bir halda ola bilər ki, sənin döyüşün qənaət bəxş etməsin. Onlara, hə, o halda deyədələr, gözlə ikinci bir döyüş verə bilərlər. Eee, mən də baxdım ki, çünki bizdən bir gün sonra UFC-nin orada turniri var idi, həmin şəhərdə. Bizim də turniri eyni vaxtda salıb bütün UFC-nin orqanizatorları, matchmakerləri, izvestni bayəsləri, döyüşçüləri hamısı ordadır. Yəni, cənardan oturub baxırlar. Welcome in the Katerin düşüncəsi deyilə. Mən düşünürəm ki, yəqin ki bu məsələlən Danava ilə Şanshelbi dərinlə maraqlanır. Bilirəm ki, Amerikan Kickboxing Akademiyədə məşq edirsiniz. Həbib Nurməhəmmədovla birlikdə necə oldu, necə baş verdi həmin o məşq zalına daxil olmağınız, Həbiblə tanış olmağınız. Mən bu ikinci dəfədir o, həmin kamp müddətində döyüşə hazırlıq müddətini orada keçdim. Birinci dəfədə də, Xavier Mendez-nə mənim tanışlığım köhnəyə dayanır. Və mən Xavier Mendez-ə bir SMS yazdım. Mən sizin ə, cimdə məşq eləmək istəyirəm və gələb döyüşə bundan qabaqca döyüşmə hazırlamaq istəyirəm. O mənə çox pozitiv bir cavab verdi. Məndən bir gün istədi. O mənim xəbibəmə sual verdi. Xəbibin razılığını alıb mənə hə dedi, bilmirəm. Mənə dedi ki, bir gün vaxt ver, sabah səninə məlumat verəcəm. Çünki o deməldi mən hazırlaşım. Bir gündən sonra dedi ki, gələ bilərsən. Çünki ora düşmək çox çətindir. Ora gedən ilk Azərbaycanlı mənəm. Yəni ora bilirsiniz də, özləri bir də o dəvətlə gələn idmançılar hər insanları götürmürlər. İkinci dəfədə rahat, öcə mənim ora oldu ikinci evim. Kaliforniya ümumi ilə EK San Jose mənim ikinci evimdi də mən bütün yarışa hazırlıq müddətini orada keçirəm. Gətdim, Xabib sağ olsun. Gələn ilk bir gündən başlayaraq normal mənə kömək etməyə başladı. Hətta məni biraz da sıxmağa başladı. Hüseyn sən 5 rəndə döyüşəssən, biraz artıq eləməlisən. Çox mənə, ya çox həziyyət verdi hənə, ya sözün əsl mənasında yaxşı. Kollektivi də İslam da köməkli elədi, orada təmir də köməkli elədi. Osman var idi, o məndən eyni çəkidədi. O da ə, mənə çoxlu köməkləri də idi. Total olaraq Xavierin özü də hər gün mənimlə şəxsi məşq eləyirdi. Mana biz lapa deyirik ya, pədvur edirik. <laughs> Nəticə də əsə də çox yaxşı oldu. Sonda da sağ olunlar hamısı. Zəng elədi isə, mesaj yazıp təbrik elədi, bəziləri zəng elədi. Çox gözəl kəsdi. Yəni Xəbibdən mənə qarşı bu qədər səmimiyyəti və bu qədər diqqəti gözləmirdim. Bəs maraqlıdır ki, məşqlər ərzində heç onunla sparringiniz olub? Biz, yox Xəbib ə, atletik ə, şeyni də da, funksiyasını dayandırır. Xabib məşq edir, məşq edir. Okaya girdiyi zaman məşklərin çox hissəsini öz üstünə alır. E, Xeyr, e, sparringdə iştirak edəmədi. Və mənimlə güləşdi. Bir növ mənə çəkimi salam vaxtı mənimlə belə yalandan verə belə də mənə motivasiya vermək üçün mənimlə biraz güləşdi. Amma yenə deyim də mən e, Xabibdən çox pozitiv şeylər gördüm və öyrəndim. Və həmişə də məşqdən sonra mənnə otururdu, danışırdı. Bunu belə elə, bunu belə elə, hətta bir dəfə İrad belilirdi ki, sən axırıncı həftəmisən, çox sərt məşq edirsən, olmaz belə. Hətta Xavier də onu mənəslər şəkildə bildirdi. Əm biz biraz sərtli öyrəşmişik idi. Ona görə də elə getdiyimiz sürətlə davam etmək istəyirik. Yox, bizim sparringimiz olmadı. İdman bazanız güləşdir, güləşçisiniz. Buna görə də ermi sizə bir növ yaxındır Həbib, onun döyüş tərzi. Ə orada bir məqam oldu, mənə sual verdi ki, sən neçə il gülləşmisən? Mən sənə bir şey ətraflayım ki, mənim bazan gülləş deyil. Hı -hı. Yəni mən uşaqlıqdan futbol oyunu və MMA dünyasına 2012-ci ildə amator futboldan gəlmişəm. Yəni löbitel futboldan belədir. Yəni mənim mən gülləşi də bütün hər bir şey MMA-nın içində öyrənmişəm. Yəni gülləşmə mən çox adam deyir ki, sən necə deyirlər, gülləşçi kimi gülləşirsən. Məndə o özü də mənə sual verir. Sən neçə edə güləşsən? Dedim ki, mən güləşmirəm də, mən səni də xoşladaram, futbolla məşğulam. Mən elə bir növü MMA-nın futbolu MMA-a qədər bacarıram. Dedi ola bilməz. O da belə bir belə elədi ki, doğrudan. Dedim, bəli, doğrudur. Yəni mənim bazam güləş deyil. Hə. O müsabəələrinizin birində qeyd etmişdiniz bunu. O mənim daha güləşə ağırlıq olduğuma görə onu ocu yazırlar. Çünki hər kəsdən soruşurlar. Background mən futbol desən biraz gülməli çıxar. <laughs> çünki yəni futbolum bu idman növünə aidiyyəti var. Yəni mən həmişə deyirəm ki, bu reason çünki ən daha ən mükəmməl bazardığım odur. Bəs ümumiyyətlə AK-ya düşmək üçün, o ə, məşq zalına düşmək üçün bir idmançı nə etməlidir? Mütləq deyilmi ki, yaxşı networking qurmalıdır? Yoxsa özünün fiziki göstəricilərimi yaxşı olmalıdır? Ə, mən sizə ə, bunu bu əsas faktordur. Əsas faktoru professional fighter olmalıdır. Çünki amator fighterlər professionallar içinə buraxmırlar. Hətta orada olduğumuz müddətdə xəbib də gəldi və irad bildirdi ki, bir-iki də amator görürəm bura, onları buraxmayın. Çünki amatorla professional level eyni deyil. Dəyə bilər, komaya düşə bilər. Bu faktorlar var. Ona görə də mütləq göstəriciləri yaxşı olmalıdı və pulsa bunların, ə, ə, məsələn, Azərbaycanlıların əkiyə düşməyə çox rahatdır. Çünki mən orada özümü normal aparıb, normal təqdim eləyib, iki döyüşü də orada hazırlaşaraq gedib udmuşam. Bu da onlara maraq cəlb edir ki, bu insan gəlib, bir Hüseyn, bir Azərbaycan az da olsa Azərbaycanlılığı onlara mən təqdim eləyə bilmişəm. Amma əgər kənardan gəlirsən, bəli, xüsusi networkün olmalıdır, kimsə deməlidir və yax da xeyr, birbaşa oranın baş meneceri xəbər verdi, xeyr, birbaşa kandidatda olunmalıdır. O da bilirsiniz ki, Xaverdə elə-belə elə, elə, məşqçi deyil də hər adam ona cavab versin. İndi şükür Allaha yəni Azərbaycanların yolu o cəhətdən açıqdır. Hüseyn hal-hazırda Vaşinqton D.C-də yaşayırsınız və ya AK məşq üçün Kaliforniyaya gedirsiniz. Ümumiyyətlə Amerikaya gəlişiniz necə oldu? Bilirəm ki 3 ildən artıqdır orada yaşayırsınız. Piyvan vizaya müraciət elədim. Piyvan vizada xüsusi talentli şəxslərə verilir. Bura gələn idmançılar, içi xəbib qarışıq, amma piyvan vizayla burada döyüşür və burada yaşaya bilərsən istədiyin qədər. Əvvəllər 1 il müddətində verirlər, o get-gədə artırılır. Ha, Washington DC də Virginia-da, Washington DC ümumiyyətlə ə, bizim Azərbaycana bənzədiyinə görə 4 fəsil var. Yaz, yay, qış, payız var. Amma digər state-lərdə Miami pastaların yay olur, Kaliforniya həmçinin. Və bura mənə çox xoşuma gəldi və mənim də mənə sponsor duran, məni maliyyəsləyən bu klubuna qəbul edən, klubda Virginia-da, yerlə, DC-də yerləşdiyinə görə, yəni Virginia-nın ən şəhərlər, Virginia-da yerləşdiyinə görə Mən Buranı seçdim. Biz nəyə görə indiyə kimi UEFA-da iştirak edə bilməmişik, təmsil olunmamışıq? Sizcə e, bunu uğursuzluq deyə bilərsiniz. Yəni uğursuzluğumuzun səbəbi nədir? Bizim birinci ciddi məsələmiz kollektiv oyunu hazır deyil. Biz birinci məsələmizi daxil də həll etməliyik. Daxil də biz Azərbaycanda yetəri qədər EMA döyüşçüsü var və bir-birinə kömək etməlidir və bir-birinin yanında olmalı. Biz tim şəklində hərəkət eləmədiyimiz təqdirdə heç vaxt nailiyyət verə bilməli. İkinci bir tərəfdən də xüsusi kanallar olmalı. Yəni menecerlər olmalı, xüsusi ə, insanlarla kontakt olmalı ki, bizi göstərsinlər, təqdim eləsi də. Bugünkü gün Şanşelbi məsələn UEFA-nın matchmaker-ı da Əniz Vəsnidanov üçün Hüseyn və yaxud Əli Vəli maraqlı deyil. Onlara performans lazımdır və o performansı onlara göstərmək lazımdır kimsə qoymalı qabanı ki bizdən də belə bir şey var. Sən bir bax gör bunu necə eləmək olar. Çünki hər şey ortadadır. Çünki bunlar həyatı sən yaxşı olansan, mən ya kiminsə qorxumusan deyə deyil. Google-dan soruşurlar. Bunlar Google-da soruşub baxırlar ki bu insan kimdir? Bunun nədir? Baxdılar videolara deyirlər, hə bu bizim üçün lazımdır. Bizim əsas ə, problemlərimizdən biri menecersizlikdir, mən düşünürəm. Mən təzə gələndə mən deyirdilər ki sən heçimədə döyüşməsən, heç bacada sparringin düz deyil, inanmırdılar. Yəni bu mənim ciddi sözümdür. O Amerikada üst-döyüş döyüşçüsü edəndən sonra deyirlər, "A, buca başlama, sən. Həc biz səni gördük." Çünki Athletic Commission görür hər şeyi, görür. Burada Athletic Commission deyilən bir sistem var. Onun heç bir UFC, Bellator, PFL fərqi yoxdur. Qeydət Neski ləqəbiniz Azara Warriordur. Buca tanınırsınız. Bu ləqəbin tarixçəsini istəyərdim, danışasınız. Necə yarandı? Təzə MMA-ya başlayanda mənim ilk addımlarımı atanda Hər bir insanın bir ləqəbi olur. Mənim müəllimimdə, köhnə müəllimimdə Azəri Warrior guydum. Mən baxdım ki, mən reytinq sırasında elə gedirəm. O da yəqin ki, Allahdan bir şeymiş də, bugünkü gündə gəlib dünyanın bu yerinə çıxacağımız və bu gözəl bir adı daşıyağımız nəsibdə varmışı bu olub. Spikerlərin və yax da çağırışda o Azəri Warrior Warrior döyüşçü deməkdir. Azəri də bizim ölkəmizin adının qısaldılmış forması olduğuna görə bir az da ağza daha belə bir yaxşı oturur deyə istər istəməz komentatorlar onu dəfələrlən istifadə edir. Onların da çox xoşuma gəlir. Biz 5 il bundan qabaq UFC-yə televizordan baxıb və dedim, favoritim bu döyüşçüdür, bu döyüşçüdür. İndi favoritim olduğu döyüşçülərin eyni sferadadır, eyni leveldədir. Rafael Fizievlə münasibətiniz varmı? Əlaqə saxlayırsınızmı? Tanırsınızmı bir-birinizi? Mən isə deyim ki, Rafael Fiziyev ilə ilk kontakt quran insan mənəm. Çünki Rafael Fiziyevi talentdə 2018-ci ildə hələ Rafael Umbar təzə birinci ardınca maturdu yersə uduzmuşdur. Biz orada tanış olduq. Və Rafael fiziyedim, demək olar ki, Azərbaycanlılara elə təqdim edilənlərdən də birinə. İndi də hal-hazırda münasibətimiz var. Sağ olsun, axırıcı döyüşdən sonra da məni təbrik elədi. İndi biraz bizim dil baryerimiz var. O Azərbaycan dilində bilmir. Mən də çalışıram onu push edib, onu sıxam ki, biraz Azərbaycan dilində də alışsın. Yoxsa yaxşıdır və münasibət də normaldır. Döyüş meydanında, döyüş ərzində bu bir neçə dəqiqə də çəkə bilər. Hər şey ola bilər təbii ki. Bax, həmin o bir neçə dəqiqə ərzində bir idmançı kimisin, beyninizdən nələr keçir, nə düşünürsüz, nə fikirləşirsiniz? Gözəl məqama toxundunuz. O digər idmançıları deyə bilmərəm. Yəni mənim koçumun Xavyerin və Habibin dediyinə görə mən çox spaq ilə rahat idmançıyəm. Yəni məndə həyəcan olmur. Hətta çıxan ana qədər çıxdım. Orda mən çox rahat oluram. Elə bir bilirsiz, mən həmişə düşünürəm ki, mən bir sparringə çıxıram. Əhı. Ciddi bir sparringə çıxıram. Məni kənardan kimsə baxır, yoxdur. Hə, plus burda səni dəstəkləyən dostların, qərib ölkədə sən çıxanda sənin vətəndaşların, insanlar var ki, steykdən steykdə <laughs> çıxıb gəlirlər sahaftarla, yolçular. Amerikada da yəni işini atıb gəlmək çətin bir məsələdir. Bunlar da üst üstə gələndə sizin e, istər-istəməz o na qarşı göstərəcəyiniz mübarizə birə üç qatlanır. Heç olbun düşünəsiz ki, ayda döyüş bitsəydi gedərdim və bir qəhvə içərdim, dincələrdim. <laughs> qəhvəni, qəhvə yox, məndə deyim ki, döyüş bitsəydi DMJ-ə pur gəlməyərdim. Yəni bizim təki salma şeyi çox ağır keçir. <laughs> yəni mən 4 həftə başlayıram dietaya, salat, balıq, orada məndə kənd uşağı, yeyən adam, çörəyə meylli adam. Və e, vallahi inanırsınız ki 1 2 3 gün qalmış. Hansı steyti uçacağamsa, yəni bunu aktiv etməliyəm də. Həmin yerdə özə baxıram restoranları sorğulamağa. Axtarıb restoranları tapıb locationumda, xəritəmdə yazıram. Va çəkili salondan sonra birinci bura gedəcəm, döyüşdən sonra bura gedəcəm, bura gedəcəm. Ümumiyyətlə döyüşümüzü izləməyə gələn Azərbaycanlılar çoxmu olur? Gəlirlərmi si dəstəkləməyə? Əvvəllər düşünürəm ki Azərbaycanda bu Azərbaycanlıların burada bu qədər birliyi ola bilməz. Hətta mən şəhərlərdən saatlarla maşınlar sürənlər var. Bilet al öz dostlarım, buradan Virginiyada yaşayanlar, buradan Houston-larası 3 saat, 3 saat yarım yoldu. Gəlirlər, otel tuturlar, qalırlar, bunların hamısı bir necə deyim, mənə deyil, vətana olan sevgidir. Sən olmazdı, onun yerinə başqa biri olaca idi. New Yorkdan, ancaq sax olsunlar, məni hətta belə kommentatorlarda deyir ki, mən bundan qabaqcə döyüşümü yerli idmançı ilə döyüşdüm, Houston idmançısı. Nə var siz, bizim səsimiz bunların səsindən daha çox çıxır. Qamətatın özü də vurğulur ki, yəni Hüseynin burada fərəstəçiləri çoxdur da, bu başqa bir ölkənin nümayəndəsidir. Bunun xeyrinə olur bu qədər fərəstəçi var. Yəni bizim ə, insanların buna diqqəti çoxdur. Uğurlar arzu edirəm sizə. Ümid edirəm ki, yaxın vaxtlarda biz sizi nəhayət ki, Kievsidə görəcəyik. <gülüyor> <gülüyor> İnşallah, çox sağ olun. Mənə də xoş oldu.